Elina'nın uşaqlıq illərindən bizə danışa bilərsiniz? Uşaqlıq illərindən deyəndə, düzdür, mən o ailədən ayrılmışam, yəni, amma başsız qoymamışam. Mən onlara həmişə kömək eləmişəm, mənim ailəm də kömək eləyib. Hər, yəni, bazar günləri, belənsi günlər, balaca olanda götürürdü onu, gətirirdi evimizə. Yəni, anam gil götürüb, gətirib. Sonra mən çıxıb gedmişəm Rusiyada, yəni 8 il burada olmamışam, amma burada olmamağıma baxmayaraq, yəni həmişə başın üstündə olmuşam, həmişə uşağımla maraqlanmışam. Elə bir günüm olmayıb ki, mən uşağımla maraqlanmayayım. Bu 4 ilə yaxındır gəlmişəm Bakıya, yəni Rusiyadan gəlmişəm Bakıya. Uşağımla hər dəfə maraqlanmışam və danışırdım, görüşürdüm. Ən baş istəyirdi, nə istəyirdi, bacardığım qədər eləmişəm. Bu 8 il ərzində mən olmadığım vaxtda da, yəni, uşaq nəzarətsiz qalmayıb. Mənim valideynlərim götürüb, mənim qardaşlarım götürüb, mənim iki qardaşım var, qardaşlarım götürüb, uşağı saxlayıb. Uşaq gəlib həftələrlə qalıb bizdə, biz ona pis baxmamışıq. Baxmaqdan da savayı, yəni, mən balamdır, mən nətər ona baxmayayım, ya nətər ona qarşı soyuq olun. Axırıncı vaxtlar da o şey böyüdü, yəni yaşı çatdı, böyüdü. Aydın məsələdir, uşaq dəyişir. Bu axır 2-3 ayın ərzində nəsə söhbət oldu ki, biz buraxdıq. Amma mən sizə belə deyim ki, buraxdıq nə mənada? Buraxmamışıq. Yəni, uşaq bir ay bundan qabaq olar. Bir ay bundan qabaq. Zəng elədi, mən WhatsApp-la yazışırdıq. Mənə yazdı ki, cins paltar istəyirəm, şey istəyirəm, sumka istəyirəm. Bütün balam 2 gündən sonra maaş alacağım, mənim gözümüzdə. Mənim ikinci ailəm var. Amma o bizə evə gəlirdi də, gedirdi də. Yəni ki, bizdə evdə qalırdı, həftələrlə qalıb bizdə. Mənim yoldaşım ona pis baxmayıb, yeməyini verib, içməyini verib. Uşaq da, yəni burada heç bir fikir yoxdur. Gördüm ki, işdə çatdırmıram. Yoldaşıma dedim ki, sən apar, əyin baş al. Getdilər, sumka da aldı özünə, krasovka da aldılar. Nə bilim, gənə nəyəsə götürdü özünə, getdi evlərinə, gənə anasının yanında qalırdı. İstəyirdim ki, yanımda qalsın, yəni özüm saxlayam. Prosta məktəbi orada idi deyənə, məktəbinə görə çox uzaq idi. Məndən daha da uzaqdır, mən Basmoyda qalıram, məndən daha da uzaqdır. Üçünə getdi, danışırdıq, hər gün WhatsApp-la danışırdıq, hər gün danışıqlarımız yəni, olub, başlı-başına buraxmamışım. Birdən-birə mənə zəng elədi yoldaşım, dedi ki, keçmiş yoldaşım. Zəng elədi, mən işdən qayıdırdım. Mənə zəng elədi ki, uşaq 3-cü mərtəbədən yıxılıb. 3-cü mərtəbədən yıxılıb, dedim, necə yıxılıb? Dedim, gəlirəm. Oturdum taksiyə, hamıdan tez ora mən gəlmişəm. Mən gəlmişəm, gəlib gələndə, Simaşqan həyətində girəndə gördüm ki, həyətindən girdim zalın içinə, gördüm ki, uşağı şeydə aparırlar, nasilkada aparırlar. Gəldim, tutdum əlindən ki, balam sağ idi, danışırdı. Yəni ki, deyəsən ki, bunun çox böyük ağrı istər-istəməz. Yəni, kim olur olsun, adicə stolun üstündən yıxılsa ağrıyacaq. Bu uşaq 3-cü mərtəbədən yıxılıb, tullanıb, fərqi yoxdur. Əsas odur ki, ağrısı var da. Mənə əsası o idi ki, bunun canı sağlam olsun. Girdik kabinetlərə, kabinetləri keçdik. Uziyə də saldılar, renginə də saldılar, sonra MRT-yə saldılar. Hamısı, bütün otaqları keçdik, qaldırdılar 3-cü mərtəbəyə, 5-ci mərtəbəyə. 5-ci mərtəbəyə qaldırandan sonra dedilər ki, gözdə, reanimasiya şöbəsində, dedilər gözdə, qoymadılar içəri. Sonra polislər gəldi, 8-ci bölmədən. Gəldilər, dedilər ki, bəs uşaq az yaşlıdır deyənə, yəni atası, sən kimsən, dedim atası, dedi uşaq az yaşlı deyənə dindirə bilmərik, yəni sən gəlməlisən, dedim mənim gözüm istəyir, mən də girmək istəyirəm. Girdim, orada da dindirdilər, suallar verdilər, nə
dedilər, hər şeyə cavab verdi, prosto əziyyət çəkirdi. Mən bir dənə gördüyüm, mənim gözümün qabağında qan aldılar. Yəni, bir dənə onu görmüşəm, qan aldılar, bir də səhv eləmirəmsə, nəyisə qoydular, yəni şey kimi də... Sistem kimi, bəli. Vəsə, ondan sonra heç nə görməmişəm, dedilər, çıx çöldə gözdə. Siz danışanda, qız nə dedi sizə, siz soruşdunuz niyə? Dedim, nə olub, necə olub. Bir dənə onu, elə bil ki, bunu nasilkada içəri aparanda soruşdum ki, balam, nə olub sənə? Dedi ki, mənə dedilər ki, elə bil ki, mədəsini yumağa aparıblar. Məni qız zəng eləyəndə, yoldaşım zəng eləyəndə. Dedi ki, mədəsini yumağa aparıblar. Dedim, nə olub ki? Dedi ki, tabletka içib. Dedim, harada alıb tabletkanı, necə içib? Mən də gəlib, dedi ki, bilmirəm, aparıblar, şey, nədir o şöbənin adı? Toksikologiya şöbəsinə. Mən gəlib çatanda uziyə aparırdılar. Soruşdum ki, mədəsini yumusuz, nə olub, nədir? Dedi, heç nə. Həkim dedi ki, heç nə yoxdur. Əlindən tutam, dedim, balam, nə içmirsən? Dedi ki, travmol. Bilmirəm nə tabletkasıdır. Dedim, hardan almışsan? Dedi, 20-ci sahə var. Orada deyir, Krokda aptekdə. Vəsö, bir dənə dediyi bu olub. Sonra da polislərlə danışıb, polislər də izahatını yazıblar. İzahatını yazdılar, bizi çıxartdılar koridora, vəsö. Oyun da bitdi. Bir dənə sual, amma o ən güclü liqarsıdır. Mən bilmirəm. Mən bilən onu hələ belə satmırlar aptekdə. Mən də elə fikirləşirəm. Adicə reçepsiz, yəni dərman vermirlər, uşağa dərman verərlər. Mən bilmirəm, yəni nə söhbətdir. Onu indi araşdırma aparır da, yəni axtarırlar, görək, var idi, yox idi, bilinmir, bəlkə şok vəziyyətində idi deyənə helənci idimişdi, onu bilmək olmaz. Elinanın yəni intiharından sonra müəyyən görüntülər mətbuata yayılır. Bu görüntülərlə bağlı sizin fikirləriniz nədir? Həmin görüntülərdəki qız Elinadır? Yox. İndi şəkillər çıxıb, yəni bir yarım saat ərzində mən görmüşəm şəkilləri. O şəkillər nə Elinadır? Onu lüboy bir insan, yəni şəkillərə baxıb deyə bilər. Yəni, adi, lüboy bir insan onu baxıb deyə bilər, mən bilmirəm kim nə istəyir, yəni kim nəyi qarışdırmaq istəyir. İndi onu ekspertizə də göstərəcək, olub bunda, olmayıb. Onu ekspertizə də göstərəcək, onu prokuraturada... Bu Elina deyil. Bu Elina deyil. Bu Elina'nın bacısıdır. Xalası qızı. Diana. Hə, Diana'dır. Bu Elina deyil. Yandakı oğlan... Mən görməmişəm onları. Bu bacısıdır. Bu bacısıdır. Bu Diana'dır. Bu Diana'dır. Bu Elinə deyil. Yəni, nə məqsədlə yaya bilərlər? Məsələn, burada bir müxtəlif məqsədlər ola bilər. Siz belə, bunun arasında kimdir yandı? Mən sizə belə deyim də, indi mənə bir dənə video göndəriblər. Onu mən sizə göstərəcəm. Orada sadəcə qulaq asarsınız. Orada 6-cı saniyəsində bir kəlmə var, yəni siz onu eşidərsiniz. Gəlin, qulaq asın. Həkim... Bir saniyə. İkirmişi sayədə adresin necə gedir? Geçən əziz fon döncə. Qaqa sağlıq. 6-cı saniyəsində qulaq asın. Bir dəqiqə. İnşallah sağ qalmasın. 20-ci sayədə adresin necə gedir? Elçin Əziz fon döncə. Bu söhbət gedəndən sonra, yəni biz şeyi kesəndən sonra, mən oturdum orada, həkim çıxdı, dedi ki, narahat olma,
hər şey yaxşıdır, hər şey əladır. O üçün biz ona deyir, dərman veririk, sən çıx get. Düşdüm aşağı, necə gedim, balam oradadır. Düşdüm aşağı, anası Gilzad da gəlmişdilər, hamısı aşağıda oturmuşdular. Gəldim, düşdüm aşağı, qayıtdı mənə, dedi ki, bir də gördüm, bir dənə cüb deyandı. Bilmirəm, kiyə idi, nə idi, yəni çox fikir verməmişəm. Cüb deyandı, dedi ki, bəs şeydi, anasını çağırdı, Sebastian sənə dedi, hə. Mən deyir, bilmirəm, psixoloq dedi, nədir, yəni yadımda deyil. Hə. Dedi ki, sən də atasısan, dedim, hə. Dedi, gəl getdik. Gəl getdik, sırazı, yəni biz çövrülən kimi Fazil doktor düşdü aşağı, uşu qapının ağzındaydı Fazil doktor. Düşdü aşağı, o ilə bir yerdə girdik liftə, Fazil doktor. Bu, bir də, hə, düşəndə də kimlənsə telefondan danışır, dedi, qayıtdı ki, siz də mənə bağışlayın, yəni qələt edirlər, mənə deyir, bura buraxmırlar. Fazil doktor damq düşdü 2 dəqiqədən sonra. Qalxdıq bunlarla liftlə. Girdik, dedi ki, dedim, az yaşlı uşaqdır, yəni biz də girməliyik də. Hə, qayıtdı ki, 5 dəqiqə gözləyin, indi girərsiz. Qapını açdılar, girdilər içəri, dedi ki, gözləyin, girərsiz. Girdilər içəri, vəsio, o ilə də qutardı. Bir saat orada olublar, bir saatdan çox. Qapını döymüşəm, qapını sındırırdım ki, açın da qapını, gedin mən uşağımın yanında deyənəm. Mənim uşağıma video çəkirlər, danışırlar, iynə vururlar, mən bilim də işimi. Dedilər ki, narahat olma, deyən burada. Dedim, yaxşı, dedi, uşaq reanimasiyadır bura, bura girmək olmaz. Dedim, yaxşı, amma hamı ayaqqabı ilə girir ora. O xanım da girmişdir ora. Hə, o xanım elə girmişdi ora, o xanımı aparmışdılar ora. Amma ayaqqabı ilə də girir. Mən, yəni, müasir dövrdə yaşayırıq da, hamı bakil geyinir, nə bilim, az qalır ki, adamı klyonkaya büksünlər ki, reanimasiyaya girsin. Kim necə istəyir, palçıqlı ayaqqabı ilə içəri nə istəyirsən var. Neyse, bunlar girdilər içəri, bir saatdən sonra çıxdılar. Dedim ki, gedim uşağı görüm. Xanım çıxdı, əlində babələnsi telefonla. Yəni, burada gizlin nə var ki? Əlində belə telefondan çıxdı, kameranı yandırıb çıxdı. Çıxdı, dedi, hamında çəkirdi. Dedi ki, bir dəqiqə gəl bura, keçdi qırağa, dedi, nə oldu, necədir uşaq? Uşaq yaxşıdır, gələ bax. Videonu göstərdi ki, uşaq, yəni, 3 saniyəli video çəkməyib ki, 5 saniyəli video çəkməyib ki, uzun bir dənə video idi. Mənə açdı videonu, göstərdi ki, gələ bax. Uşaq yaxşıdır, mən onunla danışmışam, soruşmuşam problemini, hər şey yaxşıdır. Uşaq da əla vəziyyətdədir. Amma indi videolar çıxır ki, 3 saniyə, 2 saniyə, 5 saniyə. Deməli, kəsilib də, orada başqa nə söhbət ola bilər ki? Heç nə. Videonu göstərdi bizə, sıraz adı boy verdi. Hə, sən nəyisən, atasısan, nəyə görə ayrılmışsan, necə olub, nətər olub? Deyirəm, onun ona nə dəxilisi var, uşaq burada belə vəziyyətdədir. Videoyu çəkdi bizi. Hə, mən sizə xəbər eləyəcəm. Bu getdi, girdi liftə, biz də düşdük aşağı. Düşdük aşağı, gəldi oturduq aşağıda, nəyiniyək? Dedilər ki, olmaz yanına. Olmaz yanına, Fazil doktor da dedim ki, mənə nömrəvizi verin. Dedi ki, nömrə indi mənim başım qarışıqdır, sonra verərəm ora bura. Düşdü, çıxdı, getdi. Əlaqə saxlamaq lazımdır. Mən də düşdüm aşağı, axırandan soruşdum ki, Fazil doktorun nömrəsi. Çıxartdı, verdi nömrəsini. Sırazı dedi, yazdım. Çıxdım, getdim. Dedi ki, get. Yəni, hər şey yaxşıdır, indi sakitləşdirici verəcəyik ona. Siz həmin günü Elinanı görmədiniz? Mən həmin günü ancaq belənçi nasilkada görmüşəm, bir də ki, o polislərdən girəndə. Ondan sonra buraxmadılar. Dedim, yaxşı, neyiniyim mən? İndi mən şok vəziyyətindəyəm. Uşağa dedilər ki, sakitləşdirici veririk, ağır kəsici veririk, olmaz yanına. Bunlara da dedim ki, hamınız çıxın, gedin. Bunlar çıxdılar, getdilər, mən də çıxdım, getdim. Gəldim, axşamcan gəldim Fazil doktora. Dedim ki, Fazil doktor, bəs belə-belə də, yəni uşağın vəziyyəti nətərdir, necədir? Siz həmin yazı ki, sizdə yayılıb, həmin yazı axşam danışıqınızı? Həmin axşam yazısıdır, bir dəqiqə. Həmin gecə günüdür? Həmin günün axşamı. Həmin günün axşamı olub. Siz uşağı götürün başqa... Mən istəyirdim. Mən çox istəyirdim. Yəni, mən ev ustasıyam. Mənim tanışlarım var. Azdan, çoxdan var. Klinikaya da sala bilərdim, harasada sala bilərdim.
Oyunla danışıqda dedi ki, yəni narahatçılıq yoxdur. İndi mən sizə qoyum yazını, yəni mikrofona qoysam eşidəcəksiniz. Siz özün deyən bitriçkadakı yandakı tam mikrofonu basın. Qulaq Alo, doktor sabahınız xeyir. Alo, sabahınız xeyir. Bu səhər olsun. Alan, Elin anatası deyilsin, narahat eləyən. Hə, yaxşıdır, hər şey qaydasında. Bir şey lazımdır. Yox, yox, hər şey qaydasında da düzü təsir verdim öz həkiminə, Vaqif doktorda da. Hər şey sidiklər verib, şükür hamısı yaxşıdır. Allah canınızı sağ eləsin. Doktor, yanına gəlib getmək olar, necə deyir? Yox, onu sabah yəqin ki, sizə palata, sabah gələsəm. Sabah gələsəm, sizə palata. Hə, hə. Oldu, çox sağ olun. Çox sağ olun. Sağ olun, sağ olun. Bu danışıq həmin onsuz da yayılıb bu danışıqını. Bu danışıq səhərsi günü danışıq. Səhərsi günü olur, bəli. Siz bir ata kimi xəstəxanaya gedib, qırğın edib, davadalar salıb, uşağınızı görmək istəmədiniz. Mən istədim, amma uşağım reanimasiyadadır. Yəni ki, mən həkimə arxain olub qoymuşam da ora, düzdür. Yəni, məsləhət görə bilə, mən sizə adi bir şey başa salım da. Yəni ki, məsəl üçün də belə götürək, özün olanda nə isə hərəkət eləyə bilərsən. Bu uşaqdır və sən qorxursan ki, bu uşağa nə isə ola bilər. Bunu tərpədmək olmaz. Mən nə bilim ki, bunun vəziyyəti belədir. Mənim balamdır, mən nətər onu orada qoyum. Mən qoymazdım ömür boyu, yəni bilsəydim ki, vəziyyət belədir, bilsəydim ki, ona iynə vurulmur, onun adi paltarı, məktəb paltarında gəlmişdi ora, mən meydini gəlib götürəndə, mən məktəb paltarında götürmüşəm o meydini. Paltarı belə açılmayıb. Paltarını bükmüşdülər, qutardı getdi. Qapıdan içəri girən kimi, biri qayıtdı ki, 5 manat mənə ver, biri qayıtdı ki, 5 manat mənə ver. İki dənə qadın yaxınlaşdı, şey, kağızı yaz, kağızı yazdım, at familiya yaz, mən şoktayam, mən belənçi yəsirəm, kağızı yaz, kağızı yazdım, hə, yazdılar, elədilər, ora bura 20 manat verərsən. Dedi, mən yaxşı, mən şok vəziyyətindəyəm, mən o 20 manatın dərdini çəkirəm, mənə o lazım deyil, mən uşağımın sağlığı lazım idi. Çıxmışam qapının ağzına, 2 dənə texniçka yaxınlaşıb, 2 dənə medsistradır, yaxınlaşıb, bizə pul verərsən də əlimdə gördülər ki, 50 manatım var idi, verdim 20 manatı ora, 30 manat əlimdədir, bilmirəm, harası genə verdim. Mənə deyir ki, bizə heç olmasa bir şey verdə, səhv eləmirəmsə, 13 ya 12 manatım qalmışdı. Deyirəm, verimi, biz ona baxacaq, biz ona belə eləyəcək. Hə, 5-5 bizə olsun, 2 manat da texniçkaya verir, ona baxacaq. Mən ora gələndə heç kim yox idi o öləndə. O öləndə qapı açıq idi belə. Kim istəyirdi, girirdi, kim istəyirdi, çıxırdı. Düzdür, palatada 5 nəfər adam uzanmışdı. 2 nəfər adam var idi, 2 dənə texniçka qoymuşdular, qutardı, getdi, 2 dənə medsistra qoymuşdular, çox. Heç kim yox idi, bir dənə həkim çıxmadı qabağımıza. Həkim də çağırdıq, həkimin, nə bilim, onu, bunu, ancaq axıranlar gəldi. Bu da reanimasiyamız. İndi bu məlumat da çıxıb ki, Elinaya işgəncə olunub bir neçə ay bundan əvvəl, bir oğlan tərəfindən, 11-ci sinif şagiri tərəfindən. Yəqin bundan da məlumatlısınız. Yox. Bu nə dərəcədə həqiqətə uyğundur? Mən indi söhbətlər indi çıxır, yəni mənə indi hər şey çatır da. Mən, Elina mənim evimdə olub, mənim qızım da məndən nə qorxmayıb, nə döyməmişəm onu, nə vırmamışam onu, mən öz balama nətər əlimi qaldıra bilərəm. Yəni, o ilə mənim münasibətim yaxşı olub. Sadəcə, indi ata kimi pərdəmiz olub da aramızda. Uşaq bizdə qalıb, adicə belə götürək də. Bir dənə incident olub, odur ki, hansısa elə bildir, indi xalası qızları ilə ya padruqası ilə evinə gediblər, Saçına, o birisi götürüb, kraska töküb başına ki, gəl başımı kraskalayaq. Qırmızı rəngə elə bil, oxşar eləmişdilər başını. Mənə qız zəng elədi, Sevan. Zəng elədi anası. Zəng elədi mənə ki, bəs başına kraska qoyub. Dedim, başa düşmən, necə yəni başına kraska qoyub? Oturdum maşına, işdən çıxdım, gəldim məktəbə. Xalası da gəldi, xalası da gəldi ora, elə mən taksi ilə gəlib çatmışdım, xalası gəldi. Dedim, gətir onu bura. Getdim məktəbdən götürdü, gəldi, otuzdurdum maşını, sumkasını götürdüm, telefonunu götürdüm, otuzdurdum maşını, götürdüm, gəldim öz evimə. Yolda da danladım. İndi danlamalıyam da, atayam. Yolda da danladım, gəldi çatdıq bizə, bizə çatanda gəldim, girdim dükana, kraska aldım, getdik bizim evə.
Getdi, saldım, getdi, girdi, çimdi, çimdi, çıxdı, telefonunu da götürmüşəm, sumkasını da götürmüşəm, sumkasını açmışam ki, hə, sumkasını qoydum qırağa. Yoldaşıma pul verdim ki, get bərbərxanaya, get bunun həm saçını kəstir, həm də başına kraska qoydur. Vse qutardı, getdi. Başına kraska qoydular, gəldi, oturdu bizdə, mən səhər çıxıram, axşam gəlirəm. Elə vaxt olur, gecə saat 1-də gəlirəm, elə vaxt olur, 3-də gəlirəm. Yəni, mənim işim belədir, ev ustasıyam da, gec gəlirsən, tez gəlirsən. Mən pastayanın yanında ola bilmirəm. Amma mənim yoldaşım pastayanın bu ilə məşğul olub, dərsinə də baxıb, oyla oturub, kitablarını da oxuyub. Bu da otururdu bütün günü, ya televizora baxırdı, ya da dərs eləyirdi. Şəkil çəkirdi. Necə? Elina əsas sizdə yaşayır. Elina 3 gün bizdə qaldı. Yəni, əsas deyəndə ancaq bayram ərəfələrində, ya məsəl üçün belə götürək də, ya bayramlarımız olurdu, ya nə isə ad gün olurdu, ya nə isə, yəni özü istəyən vaxtı, məktəb vaxtı götürmürdüm. Məktəbə aparmaq üçün mənim vaxtım olmurdu. Əsas yaşadığı yer hara? Əsas yaşadığı yer anası gildə qalırdı, nənəsi gildə qalırdı. Yaxın qalırdılar, yaxın qalırdılar. Mən belə deyim də, onlar təzə köçüblər, indi statistikanın yanında qalırlar, elmlərdə hardasa kirayədə qalırlar, amma məktəb oradadır. Yəni, uşaq özü gedirdi məktəbə, özü gəlirdi. Anasının da 2 dənə uşağı var. Bu hadisə olmamış əvvəldə, 3 gün sizdə qalırdı. Ondan da qabaq. Yəni, ondan qabaq. Ondan sonra mən düzdür görüşməmişəm oyla. Amma yoldaşım gedib, buna sumka alıb, pal-paltar alıb. Hadisə olan vaxtı, o hansı evdən çıxıb? Sizin evdən çıxıb, yoxdur? Yox, onların evindən. Onun anasının evindən. Ya anasından qalıb, ya nənəsində. Onun toçunu bilmirəm, yəni ki, onun 100%-lıq sizə deyə bilmərəm. Həmin oğlan ki, mən sizə deyirəm, o birinci şagirdi. Oğlanı belə məlumatlar yayılır ki, mətbuatda. Oğlanı Azərbaycandan çıxardıb, Rusiyaya aparmaq istəyirlər. Hə, eşitmişəm dünə. Yəni, ümumiyyətlə, oğlanı görmüşsünüzmü şəkillərdə? Mən şəkildə... Yox, Elina nə danışmayıb, Elinanın bütün telefonunu yoxlamışam, yəni bizə gələndə. Mən onun telefonunu məktəbindən götürmüşdüm. Mən onun telefonunda heç nə görməmişdim. Yəni, çatdırıb, silib, pləkəndən düşəndə, ya nə isə olub, silinib, mən görməmişəm. Amma mənə indi, məsəl üçün, 10 sinif yoldaşları indi-indi başlayır deməyə. Yəni, yavaş-yavaş yazırlar. Mənim yaxın münasibətim o uşaqla. Prosta uşaq bəlkə pərdə saxlayıb, qorxub deməyib heç nəyi. Ya bəlkə qorxuzublar ki, heç nəyi deməyib. Yəni, mənə çatmayıb, mənə deməyib. Əbəd bəy, bax, bu 162 sayılı məktəbin keçmiş direktoru Səhid Cabasovanın yəqin səs yazısına qulaq asmışsınız. Bəli, eşitmişəm. Özü də yasında buraxıb, onun 3-cü günün yasında buraxıb. Nə məktəbdən bir nəfər adam yas bir tərəfə qoyaq. Yas yaxşı. Nə morqa gələ bilər, nə ekspertiziyaya gələ bilər, nə balinitsiyaya gələ bilər. Heç kim yaxınlaşmayıb, heç gəlib mənim balama torpaq təklif eləmək düzgündür. Düzgündür bu. Gəlib deyib ki, yaxşı yerdən sizə torpaq verəcəm. Anası gilə deyib. Yaxşı yerdən torpaq verəcəm sizə, söhbəti bağlayıq. Söhbəti nətər bağlayayım? Mən 14-15 il o balamın üstündə əsirəm. O doğulanda başında bu tumurcuq var da, tumurcuq bağlanırdı. Dedilər ki, öləcək. Mən gecə gündüz işləyirdim orada-burada, əziyyətlə. Mən qaçırdım Montində, vaqzalın yanında, Nərmanovda. Vaqzalın yanında aptek var, orada luminal düzəldirlər. O luminalı alırdım, onu çizdirirdik ki, bir az gec bağlansın. O uşağı mən gecə gündüz işləyib, zülümlə onu böyütmüşəm. Mən uşağı sənin üçün böyütməmişdim ki, sən mənim üçün torpaq verəsən. Mən heç kimi günahkar bilmirəm. İndi onu özləri biləcəklər. Yəni, günah kimin boynunda açsa, qoy ondan da çıxsın. Elina həqiqətən Sevinç Abbasovanın dilində pozğun ailənin uşağı idi. O elə dedi. Belə götürək də, belə götürək. İndi pozğun ailənin uşağı nətər olur? Pozğun ailədən nətər çıxır? Düzdür, ayrılmışıq. Ayrılmışıq deməli pozğunuq. Gəlsin mənim ailəmə baxsın. Gəlsin baxsın, mən nətər yaşayıram. Mən nətər əziyyət çəkib, işləyib, çörək pulumu qazanıram. Onda pozğunam. Mən öz balamı geyindirirəm, keçindirirəmsə. İndi bu
belə götürək də, indi müasir dövrdür. Mən heç kimi qınamıram. Amma kimsə kojini kurtka geyinir. Kimsə deyir ki, mən bugün köynəkdə çıxacam evdən. Kimsə saçını belə eləyir, kimsə saçını belə eləyir. Onda pozğun olur. Nə olar ki, açki geyinirdi, gözləri zəif idi. Açki geyinirdi, belə açki istəmirdi, belə açki istəyirdi. İstəyirdi qəşən görsənsin, istəyirdi gözəl görsənsin. Onun nətər deyirlər ona, rus dilində perixodni vozras da. Yəni, onun elə bir moment, keçid dövrü idi. Onun elə bir momenti idi ki, o uşu böyüyürdü də. Qoymadılar. Bu günlərin çox sayılı milyonlarla uşaqlar təhsil alır orta məktəblərdə. Var bəzən. Bax, indi bu günlərin dövlət başçısı və Mehriban xanım artıq bununla bağlı tapşırıq verib, müəyyən tapşırıqlar verilib, araşdırmalar daha ciddi şəkildə aparılacaq. Siz araşdırmanın nəticəsi olaraq nə gördünüz? Mən sizə belə bir şey deyim də. Dünən, sağ olsunlar, Səhiyyə Naziri də mənə qəbul elədi ətraflı. Bir saatdan çox söhbət elədik. Mən onlara, yəni gəlməyimin səbəbi bir dənə səbəb var. Mənim balam getdi. Mən heç nə eləyə bilmərəm. Onu heç kim eləyə bilməz. Heç kim onu dala qaytara bilməz. Amma bir şey var ki, mən gəlmişəm ki, sabah kiminsə balası orada olmasın. Sabah kiminsə də balası orada ola bilər. Sabah kiminsə balası yıxılar, tullanar, Əziyyət çəkər, amma ona baxan olmaz. Nə orada, nə başqa yerdə, nə məsəl üçün də belə götürək. Heç kim oyuna maraqlanmayacaq. Mən istəyirəm, mənim balam getdi. Mən özüm öz əlimlə öz balamı bastırmışam. Mən bundan artıq nəyə bilərəm? Mən istəyirəm, sabah kiminsə də balası belə günə düşməsin. Bu, mən 3 gündür, 4 gündür ağlayıram. Gözüm quruyub, yəni içərdə uca nəfəs yoxdur. Bu bala itirmək hələ mənə çatmır. Yəni, mən vallax gəlirəm evə, otururam, fikirləşirəm ki, uşaq evdədir, uşaq oradadır, anası gildədir. Yəni, mən hələ o fikirə düşməmişəm, bəlkə bir 10 gündən sonra mənə çatacaq. Məni bir dənə şey saxlayır ki, mən o qəbrin qoymalıyam, mən o yerini ində düzəldirəm, mən onun, yəni, Görün, nəyə çatmışıq ki, sən o fikirlə yaşayırsan, yəni ona görə yaşayırsan ki, sən uşağıva qəbir qoyacaqsan. Sən uşağıvın yasını verəcəksən. Ta ona görə də yaşamaq, nə bilim, bu nə mənadır? Elinanın 3 məktəb dəyişməsi faktı da biraz gündən... Onlar kirayədə qalıblar. Yəni, belə götürək də, biz... Yəni, evsiz qalmışıq, evimiz yoxdur. Nə mənim yoxdur, yəni, mənim atam Çernobil əlilidir. Biz 25 ildir kirayələrdə qalırıq. Biz Nərimanov rayon icra hakimiyyətində qeydiyyatdayıq, birinci yerdəyik. Amma bizə ev vermirlər, gözləyirik. Mən də kirayədə, bunlar da kirayədə. Bunlar da indi burada 300 manatdır, burada 200 manatdır, burada 100 manatdır. İmkanına görə hərəkət edirlər. Olublar orada, imkan olmayıb keçiblər o bir siyirə. Yəni, ancaq buna görə imkansızlıqdan, yəni kirayələrdə qalmaqdan məktəb dəyişiblər. Bir də görüntülərdən bir çoxları Elinanın tərbiyəsi ilə bağlı hər hansısa bir şeylər deyir. Bununla bağlı fikrimizi bilir. Elinanın Tərbiyəsiz olmağı, mən sizə yenə də deyirəm, yəni tərbiyəsi ilə məşğul olmuşuq. Prosta haradasa ola bilər, adicə dünən yol getmişəm, şəkilimi çəkiblər, belə olmuşam da, məsəl üçün. Onu götürüb çəkiblər, indi deyirlər ki, məsəl üçün tərbiyəsizəm. Yəni, onun tərbiyəsində problem olmayıb. O uşaq məktəbdən çıxıb, evə gedib. Məktəbdə olduğu vəziyyətdə kim onu neyiniyibsə, itəliyib, Nə bilim, yubqasını, onu çəkməyin, itəliyib, nə bilim, nə isə söz deyib, onu biz bilməmişik. Onu direktor bilməli idi, onu zavuc bilməli idi. Yəni, direktor zavuc ora elə-belə qoymayıblar ki, onda gəlib mənə otuzdursunlar ora, mən oturum öz uşağıma baxım. Hər valideyn gəlsin, otursun orada. Bir
öz uşağına baxsın. Onda direktor zavoc nəyə lazımdır? Onda sinif rəhbəri nəyə lazımdır? Əgər heç nəyə baxmırlarsa, baxıb heç nə hərəkət eləmirlərsə, onda nəyə lazımdır? Elina təmiz uşaq idi. Elina təmiz uşaq idi. 15 yaşda uşaq nətər olur? Mələk idi. Doğrudan mələk idi. O uşaq ancaq özünə baxırdı, öz vidinə baxırdı, bütün gündə güzgün qabağında idi. Yəni, onun xoşuna gəlməzdi ki, satı belə olsun, ya belə olsun, xoşuna gəlməzdi. Bir dənə də, yuxuda görürsünüzmü? Yuxuda nədir, gözümün qabağındadır. Başımı darıyır. Vallah, başımı darıyır. Mən 3 gündür, 4 gündür yatmıram. Mən başımı darıyırım. Çiyinində hiss eləyirəm. Əlimdən tutur, hiss eləyirəm. Mən ölən günün, bastırılan günü gecə olmuşam qəbir üstündə. Gecəni saat 10-da getmişəm, 3-də çıxmışam orada. Yata bilməmişəm. Mən 5 gündür yatmıram. Mən gedib oturmuşdum orada, balamla danışırdım. Vallah böyrümdə idi. Əlinə qoymuşdu çiynimə. Taksi şoförü oca dözmədi. Dedi, gecə saat 3-də, dur gedək. Durduq, çıxdıq bu ilə, gətirdi mənə evə, necə gətirib, necə aparıb, bilmirəm. Səhərdə üçü idi. Durduq, gəldik. Səhər tezdən oturdum, özüm-özümü fikirləşdim ki, mən gedib yasını verəcəm, mən elə-belə onu buraxa bilmərəm. Getdim, güllər aldım, gətirdim güllərə, ağ gülləri gətirdim. Gətirdim, tökdüm ora, bir yarım saat söhbət elədim, ondan sonra getdim onun yasını verməyə. O mənim həyatımdır. Yəni, o mənim balamdırsa, mənim həyatımdır. Mənim qanımdır, mən qanımla nətər keçə bilərəm. Sadəcə onun 40-ını gözləyirəm. Yəni, elə bir şey gözləyirəm ki, həyatda heç kim, heç kimə arzulamaz. Nə bilim, bir dənə ona görə dözürəm. Yoxdur da, həyatda məna düz deyə ailəm var. Ailəm mənə padirq eləyir. Mənim anam nətər ağlayırdı, onu mən heç, yəni, həyatda belə bir şey görməmişəm. O da mənə görə qorxur, adicə zəng eləməyə mənə qorxur. Çünki uşaq dərdi kimi dərd yoxdur həyatda. Özün öləsən, uşağın ölməz. Özün gedəsən, uşağın ölməz. Kim istəyər, 60 yaşında da olsa sənin uşağın, sənin uşağındır. Çox sağ olun. Siz sağ olun. Sağ olun.